Her vaxtınız xeyir olsun, möhtərəm dəyərli məclis iştirakçıları. Her birinizi bu əlamətlər gündə mən də ürəkdən salamlayıram. Mən də fürsətdən istifadə edib bu əlamətlər günün səbəbkarlarına uca tanrıdan ailə səadət, xoşbəxtlik arzulayıram. Onların yaxınlarına, doğmalarına göz aydınlığı verir. Gözləriniz aydın olsun deyirəm. Arzu edirəm onların tali yolları günəş kimi parlaq, ay kimi nurlu olsun. Dəyərli partimiz Sabir Cəmaloğlu, mən sizi və sizin simanızda ansamblın bütün üzvlərini ürəkdən salamlayıram. Xoş gördük deyirəm hər birinizi. Və mən də öz növbəmdə bir yarım adam olaraq istəyərdim bir iki şehir parçası ilə sizlərlə paylaşım. Yazmışam, bir arzum var ürəyiniz, əzəmətli dağa dönsün. Hər açılan sabahınız nurlu bir çırağa dönsün. Tanımasın qəlbiniz kin, olsun arzu kamınız kin. Allah sağlam ömür versin, qəm sizdən uzağa dönsün. Yanağınız görməsin nəm, yığbalınız olmasın kəm. Gözünüzdə küllü aləm güc çəhli bağa dönsün. Amalınız qoyulsun düz, yoxa çıxsın qəm ününüz. İlham istər hər gününüz, bax beləcə şəm firavan çağa dönsün. Dərələrdən, təpələrdən iz alıb görüşə gəlmişəm sizlərlə yenə. Dərib nəfəsimi yurdun içində görüşə gəlmişəm sizlərlə yenə. Verib tufanlara dərdi istəmi, şərbətə batırıb qüssəni qəmi. Aşırıb çiğnimə müsal şələmi görüşə gəlmişəm sizlərlə yenə. Boz oranı göy yaylağı dolaşıb, dumanlı dağların belindən aşıb. Salam verib əhvallaşıb, hallaşıb, görüşə gəlmişəm sizlərlə yenə. Qoyub bir gülafa kədəri ünü, yığıb ürəyimə sevinç yükünü. Xatirəyə dönən ömrüm bu günü görüşə gəlmişəm sizlərlə yenə. İlham, eldən məhəbbəti bol alıb, əsən yeldən qanad alıb, qol alıb, genə təhli yaylaqlardan yol alıb, görüşə gəlmişəm sizlərlə yenə. Xayiş edirəm, şahı bir gün ruhtum almışlıyor, çox xayiş edirəm. Əsələnələrimiz var olsun. Eşk olsun, eşk olsun. Mədusumları, hörmətli bəylər baxanımlar. Söz böyükdür, böyük şairlərimizdən biri Ramiz Rövşən deyir ki, yıxıldım Allah, yıxıldım, gözüm yaşından yıxıldım, hər şeyin başı sözdür, sözüm başından yıxıldım. Hər şey sözləri, hər şey sözün başındadır və biz də bura bir sözün arxasınca gəlmişik, toy sözün arxasınca gəlmişik. Toyumuzun sözünü bizim aparıcımız deyir, özü gözəl deyir, yerində deyir, onun dediyi şehirlər də dəyərli şehirlərdir. Yəni seçmir, kimdən olur olsun, məclisə uyğun və fəlsəfi dəyərli şehirləri sizlərin nəzərinə çatdırır. Mən uzun uzağa danışmaq istəmirəm, əlbəttə bu elə, bu obaya, mən deyirəm, həmşə bu qismət olsun. Və Eldəniz öz balalarının, yəni qızlarının közünü, bizim közünü, nəvəsi var, artıq babadır o. Birini bugün közünü, gün olsun, oğlunla toyuna buraya gələk və nəvələri oynasın, onların toylarını görsün. Mən bunu arzuluyam, mən bu kəndə, bu elə obaya, bu türk dünyasına mən bunu arzuluyam. Ancaq mənim sözlərim tamamilə bambaşqadır, mən nəsə burada demək istəyirəm, nəyə demək istəyirəm? Kəlbəcər qalmalar burada, çünki bu məhz bir kollektivdir, biz burada iştirakçılarıq, şahidləriq, nəyəsə edirik. Ancaq kimlərin aparcılığıyla, kimlərin xüsusilə və sözünlə, sazınla, qarmonunla və s. Mənim üçün burada olan müsusilər doğma müsusilərdir, çünki burada Qəbəbəl, Kəlbəcər birləşib. Mənim bir Qəbəbəli olmağımdan irəli bu Kəlbəcər olmağım da var. Mən 6-7 Kəlbəcər rayonu Lasik kəndində olmuşam. 3 ildə orada mən məktəb direktoru işləmişəm. 24 yaşımda mən məktəb direktoru olmuşam. Ancaq
Görürsən ki, biri 50 yaşında, 60 yaşında məktəb direktoru olur, onunla fəxr edir. Mən heç bir vəzifəylə fəxr etmirəm. Mən yalnız vətənimə, millətimə, xalqıma bağlılığımla onun haqqı uğrunda nələrsə etməyimlə fəxr edirəm. Bu bizim haqqımızdır. Bugün də haqqımızdır. Bu haqq da ancaq biz buraya gəlmişik. Və bu müsulsülərin də bu haqqıdır. Buradadırlar. Mən haraya gedirəm, öz şiirlərim mən yox, başqa adamların mənim haqqımda deyilik şiirlərlə tanınıram. Məsələn, onlardan mən bir neçəsini deyə bilərəm. Aşıq Süfəndiyar deyir ki, səndən xəbər alıyorum, ay sahib Cəmal. Deyilənlər kimi varmış Əlbəcə. Şəfalı suları, göy yaylaqları, zirməsi dumanlı qarmış Əlbəcə. Deyirlər bir dağ var, Laçın qayalı. Gəlin tək bəzənib durur hayalı. Gəlikləri karvan yanın mayalı. Aşan çığırları darmış Əlbəcə. Əzəldən yaranıb sənət ocağı, deyirlər demişdi hər bir bucağı, İskəndər adını, sazlı qonağı hörmət edib saxlayardı Kəlbəcər. Yəni Kəlbəcərin günlərin şeiridir bu, 1980-ci illərin şeiridir. Və bu şeiri mənə gətirib veriblər, mən dizim üstə ona bir cavab yazmışam, ancaq mən onu heç bir kitabda çıxartdırmamışam. Aşıq Süfəndiyarın kitabından cavab var. Aşıq Süfəndiyar, adı Erdoğan'ım. Kəlbəcər dünyada bir Kəlbəcərdir. Dosta mehribandır, əli açıqdır, namərdə, nafizə kül Kəlbəcərdir. İşdə də güllənir açıq baharda, qoşlarla eynidir vurov buqarda, Azərbaycan ağı gözəl diyarda, əllah cənnət yer Kəlbəcərdir. Mən sahib canaram, deyiləm naşı, onun üçün göylüyür çölümün başı, gövhərdir, mərcandır, torpağı daşı, qızıl Kəlbəcərdir, zər Kəlbəcərdir. Bütün danışmayayım. Yəni, mən sizə o zamanda çox danışmaq sevmirəm, ancaq bu Kəlbəcər adına görə mən bunları dedim və dərd köylərə, qəm küçərə gedərəm, mən bilirəm, hər nəsələ gedərəm, Gədəbəydən Kəlbəcərə gedərəm, öz kəndimi vətən edir qoy sonra, qoy hər bir şəxs öz kəndini vətən etsin və sonra Gədəbəydən Kəlbəcərə, Şuya, Təbrizə, Ərdəblə, Əsləyə, Bağdada, eləcə də Dərbəndə getməyi bacarsın. Və bu yolda hər şey, əlbəttə, doğduğu kənddən başlayır və uzaqca yerlərə gedir. Eşq olsun, toyumuz mübarək olsun. Sağ olun.